Hoş geldiniz. Nasılsınız? Yaxşıyıq. Burada öyrəndin yaxşıyıq sözünü. Yaxşıyıq, evet. Ha, siz, orada demirsiniz. Siz biz de iyiyiz. Türkiyənin məmləkətiniz nərəsi? Biz aslən Artvinliyiz. Doğma büyüme Tokat'ta yaşıyoruz. Eşimle Tokat. Beraber. Evet. Ha, çok maraq. Tokat bu Karadeniz'de de falan yakın. Orta Karadeniz. Karadeniz'e yakın Orta Karadeniz bölgesi olarak geçiyor. Ha, Orta Karadeniz bölgesi olarak. Evet, çok güzel. Evet, sağ olun. Həm danışığınız, ləhcəviz, özünüzü məxsus musiqiniz var sizin. Var, var. Sağ olun. Çok güzel. Əyləşin. Teşekkürler. Hmm. Neçə vaxtdır buradasınız? Biz Azerbaycan'da şu anda 2 gündür buradayız ama... Aa, 2 gündür geldiniz. Evet. Ya, çok yaxşı. Ne güzel. Nasıl buldunuz bizim vətənimizi? Bakının necə... Yani nasıl buldunuz demek? Yani necə gördünüz? Beğendiniz mi? Beğenmediniz mi? Ben Azerbaycan'a evlenmeden önce de geliyordum. Zaten bizim kardeşliğimiz... Siz evlendiniz. Bir... Tabii. Bu 2 günde 2 taşın arasında harda taptınız? Ha? Yok biz... Ha, evlidirlər. Evet. Ne yaxşı. Çok güzel. Kız da buradadır, hayat yoldaşında. Tabii tabii, buradadır. O da burada. Birazdan zaten muhtemelen davet edersiniz. Harada tanış oldunuz siz? Bir, benim daha önce burada bir şirketim vardı, işim vardı. Ne şirket? Taksi üzerine. Aha. Pek başarılı olamadık ama... mal batırdın, yani parayı batırdın. Battı diyelim, evet. Ne kadar batırdın? Çok bir şey değil ya. Türkiye'ye göre az puldur yani. 20, ne kadar mesela? 20 bin manat, 25 bin manat. Ben de bir şey 2 milyon. Yok, 3 sene öncenin puluyla. Yaxşı qurtarmışlar. Yani çünkü iflas olur da. İşte, bu bizneste olan bir şeydi. Ya tutacak ya tutmayacak. Yani 25 bini batırdınız. Evet, zararın neresinden ama evvelinde güzel bir bayan kazandınız değil tabii mi? Tabii bizim en büyük karımız, en büyük kazancımız eşim oldu sağ olsun. Eşiniz. Nasıl evet. Tanıştınız eşinizden? Tesadüf üzerine tanıştık. Yolda yürürken bir anda gördük. O bir mağazada işleyirdi. Ona sorarsanız adını ben tam evet. Başa düşmedi adı. O esnada tanıştık. Daha sonra devamı geldi. Daha detaylı şekilde o anlatır. Ben biraz mağazada zor... siz mal alırdınız. Böyle tanış oldunuz. Yoksa küçede yürüyerken nece oldu? Yok. Ben maraklıydım. Tabii tabii. Yani daha doğrusu ben siz söz attınız dönemde hanıma. Burada, mesela ne güzel güzelsin. Veyahut da ki məbirim olur da bəzi bəylər görsün söz atır xanım. O anda tanıştık. Yani yok, necə tanıştınız? Tanışma... Kadın yürüyordu, siz oradan geçirdiniz. Sadece bizim için maraqlıdır. Necə tanıştınız? Şimdi onun çalıştığı mağazayla alakalı ben bir şeyler soruşmaya gittim. Daha doğrusu onu görünce yalandan bir şeyler soruşmaya gittim. Onun icabında da daha sonra araştırdım. Hani sosyal medyadan acaba bulabilir miyiz, bulamaz mıyız falan gibi. Ayda. Demek kızın adını bilirdiniz bir. Sosyal onun ismini aktarırsanız sosyal medyadan başlasın onu şimdi, araştırmana. Biz genç nesil biraz araştırınca bilmediğin ismi bile çıkartıyorsun ortaya. Görürsünüz. Ona gelen değil, hiç ara kaçası yerimiz yok diye. O vesileyle tanışmış olduk. Daha sonrasında yani ben onun için geldim. Bir genç kızı sosyal medya üzerine araştırıp bilme, bu hakikaten çok maraklı haber diyor. Bütün karakterlerimizi açır. Elbette. Həqiqətən, insan aldığı tərbiyyədən orada çıxış eləyir. Hərənin özünün əxlaqından çıxış eləyir. Və bizim için bir açılır da, o sözün əsr mənasında kitabda. İnsan haqqında fikir formalaşır. Düzdür, artıq ilki, bəli, ilkin fikir formalaşır ki, bu adamın xarakteri nədir, bunun tərbiyyəsi nədir, yazdığı rəylərə baxırsan, görürsən ki, hərə... Elbette, kızın adı nədir, xanımın? Nazrin. Nazlı? Nazrin. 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 Nazrin başka. Ben Nazrin diyorum. Sizler Nezrin diyorsunuz galiba. Harfi Türklerde yoktu. Evet. Ben yazıldığı gibi Naz ve Nez. Bunlar başka başka anlamdadır yani. Naz yani Nazlı. Nez ise Nez'i bilmiyorum. Nezrin gelsin zahmet olmasa. Hoş gelmişsiniz. Maşallah, maşallah. Çok güzel kızdı. Bak yaraktı. Yan yana oturun, gör yaraşırlar bunlar bir. Ay ne güzel yaraşırsınız birbirinize. Sağ olun. Allah sıkıntı. Ne güzel toyunuz oldu. Eyleşin zahmet olmasa. Toyunuz da çok mühteşem olur. Teşekkürler. Çok kaşem. Bu gelin maşında. Ha. Kızlar hediye verdiler sana çok. Merhaba toydan sonra tüp elinden almayayım bari hiç bunu. Ha, benim o hal. Çok güzel. Ha, laf yaxşı. Çok beğendim, çok böyle yaraşırsınız birbirinize, çok süper. Sadece Nazrin deyir çok meşhurdur. Ne danışır? Siz verilişe de çıkmışsınız Türkiye'de. Bəli, bəli. Biz Türkiye'de... Hansı kanalda? Show TV'de çıkmışız. 5 gün yarışmada olmuşam. Aaa, böyle deyir. Siz
Baxaq görək sizi deyir, indi könlüm mənə deyir ki, sizin Türkiyədə bir cavabınızla bütün Türk mediası paylaşır sizi. Bəli, bəli, düzdür. Baxaq görək nə cavab. Çox gözəl. Çox gözəl cavab vermişsiniz. Əla. Bundan sonra demək, biraz məşhurluğa bir addım yaxınlaşdınız siz. Sonraki təklif elədilər sizi yenə. Verilişlər falan, belə bir şeylər oldu? Bəli, bir neçə dənə veriliş var idi əslində, amma bizim biraz sözləşməmiz var idi. Yəni, ondan sonra biraz ara verməli idi, yemək. Hə. Amma yəni o oldu, bir neçə dənə oldu, gedə bilmədi. Yəni, çünki sözləşməmiz var idi. İndi bir müddət aradan sonra yenə başlayacaq proqramlara. İnşallah, inşallah. Çox gözəl. Sadəcə bu dükanda tanış olmağınız bir balaca oldu. Oğlan gəldi, yaxınlaşdı sizə. Deyir, mən bəhanə elib gəlirdim. O, i̇lk baxışdan bəyəndiniz onu, yoxsa sonra bəyəndiniz? Belə deyim də, o məndən ilk öncə yolu soruşdu. Yəni, necə gedə, taksilər necə gedə bilərəm falan filan dedi. Daha sonra mənə dedi ki, mərhaba, mən Hüseyin Türk dedi. Aha. Soyadı Türküymüş. Mən də sandım ki, Türk olduğu üçün Türk deyir. Mən də başa düşdüm, mənə qəribə gəldi ki, niyə Türk deyir? Zatən bilirəm Türk olduğunu deyə anladım. Aha. Ondan sonra mən də qayıtdım, mən də nəzirin Azərbaycanlı dedim. O da dedi ki, yox hanım dedi, mənim dedi, soyadım Türkdür. Oradan sonra mən elə dediyimə görə, oradan məni araşdırıb, eləyib Instagramda falan, sonra Türkiyəyə getdi, Türkiyədə mənə yazdı, sosial şəbəkədə məni tapıb, o şəkildə yazıb adımla, hər halda profil şəklində öz şəklim idi, oradan məmnunsan, əlbəttə, çox məmnun, əlbəttə çox məmnun. Qədrini, qiymətini bilir. Bəli, bəli, mən onun, o da mənim. Necə dolanırsınız? Dolanırıq. Belə deyim də, qarşılıqlı ünsiyyət, qarşılıqlı bir-birinə anlaşılma, qaynanaya, qaynataya hörmət, qayına hörmət, həmçində onların məni baş üstündə tutmaları. Görsən Pərvanə, məsələn bir adam sənə yaxınlaşında, bir əfəndi sən yolu soruşanda onu şey, cavab vermək lazım. Acılama ondan sonra belə şeylər demək. Güzel güzel başlar. Küçə məsəl üçün, bu küçədə belə gedirsiniz, oradan sonra Allah, da... Allah kimsə məndən yol soruşur, gelib izah eləyim, gəlim də. Ha, çox. Hər kəsin bir qisməti var. Belə, Allah qisməti gözəl var. Qisməti var. Təsadüfən tanış oldular və evləndilər. Çox, çox bəyəndim mən sizi, çox bəyəndim. Çox Allah sizi xoşbəxt eləsin. Amin. Valla. İndi Bakıya qona gəlmişsiniz, qaynanan gələ. Siz neçə uşaqsınız nəzirin? Biz üç uşağıq, mənim bir bacım, bir qardaşım var. Deyirəm ki, baxmayın da, görürsünüz ki, yabancı deyilik. Əslində, Türkiyə bizə çox yaxın, çox qardaş bir ölkədir. Əslində, bizi bir-birimizdən ayıran belə bir belə nətər deyim, çox böyük ya, adət mi deyim, ya nəs yoxdur. Hər şey elə eynidir. Amma hər halda bəyəfəndi səni apardı, qaynanan necə səni, baldızların necə qarşıladı səni? Baldızım yoxdur, qaynım var, o da bizdən yaşamır, o İstanbulda yaşayır, polisdir çünki. Evlidir? Xeyr, subaydı qaynım. Gətir evləndirək də burada. Belə yaxşı ailədirlər. Qardaşım belə yaxşı oğlansa, o da yaxşı olar. Əlbəttə. Götür, gətir evləndirək onu. Hə? Bir gəlsin Azərbaycanda Pərvanədən yol soruşsun. Pərvanə bir gün deyəcək ki, nə oldu? Hələ hər şey Pərvanə, Pərvanə. Valla, deyəcəm məxar alır. Bilmirəm. Bilirəm, gözün görmür, gedək. Görürsünüz ki, biri üzlük verir, üzlük alır, belə alınır onda, üzlük. Üzlük məsələn, biri yolu soruşur, deyir ki, məsələn, sağ belə gedərsən, belə gedərsən. Çox gözəl olur. Hələ bir yoldan qarmaq. Valla, mən insanı tanımasam, çox üzr istəyirəm. Ondan nə biləm, xasiyyətini, ailəsini, nəslini, kökünü öyrənməsəm, mən ailə qurmaram. Mən biraz xasiyyətim... Bir başlanmaca olmalıdır ki, biraz çətin məsələdir. Sən bəndə nəslin nə alaqası? Elə nəsil olur ki, məsələn, mən tanıyıram, bunlar nəsillikcə qırdır, qır, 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 qır vururlar. Bəli. Mikrofonla danışın, səsiz düşmür. Deyirəm ki, bir nəsil tanıyıram, bunları qırçı nəsil deyirlər. Qırçı? Qırçı. Bunlar hamısı qırçıdırlar. Yəni, babadan, dədədən gəlib. Zəhmət keçdi. Mən nəyi görmüşəm? İndi sən, biliriz, ama nə qədər tərbiyəli, bəli, nə qədər əfəndi, nə qədər... Ah, qabaqlar, bizim damımız da qırdan idi, üstü belə, lap əvvəlki bir evimiz. Yo, üstü qır idi, qır bu. Hər yay, biz də elə. Hər yay, məsələn, onu biz qırratdırardıq keçmişdə. Keçmişdə elədir, deyil. Onlar 3-4 qardaş, Allahım, bu qədər tərbiyə, bu qədər qanacaq, bu qədər əmək sevərli. İndi tutaq ki, sən, məsələn, digər nəslini araşdırırsan, qırçı vardır. Əşəndə o da qırçı olanda. Önəmli olan onun insanlığıdır, tərbiyəsidir, bəli, ondan sonra qanacağıdır. Məsələ deyəndə Pərvanə. Yəni, onun nəsli kök araşdırması, boş bir şeydir. Məncə o düzgün deyil.
Elə nəsil var ki, ad çəkərəm, o boyda dahilin, o boyda dahilin oğlu kişi öləndən sonraki anasını boğdu, öldürdü, neyse üstündə. Ya onda gelip o nesil bir hansı nesildi? Kızıl hərflərdir, daha ad çəkmirəm. Sən özünü də bilirsən, hamı da bilir. Sadəcə ad çəkmirəm. Azərbaycan mədəniyyətinə onlar ümumiyyətlə nəsillicə qızıl hərflərlə öz adlarını yazıblar. Dünya durduqca onlar, amma evlad o boyda nəsli nümayəndəsi. Götürdü, qadını boğdu, öldürdü. Neyin üstündə? Pulun üstündə. İndi mən neyi demək istəyirəm? O göstərici düzdür. Məsələn, ailə göstəricidir. Ailəsi məsələn, yaxşı olsun, tərbiyəli ailə olsun, amma elə ailələrdən də zay evlatlar çıxa bilər. Yani. Mən bayaq dedim, inanın ki, adam doğma qardaşını da qızını alır, bacısını qızını alır, görürsən ki, xoşbəxt ola bilmir. Və iki nəsil, iki doğma bir-birinə düşmən olur. İndi Nəziri xanıma soruşaq ki, bəyəm, sən onun nəslinin kökünü araşdırmışsan mı? Yox. Xeyr, düzmü qızım? Mən üzr istəyirəm, 7 rayon o yana getmişəm. Mən anam, atam dedi ki, nəsil kökü bilirsən, dünün mənim neyimə lazım nəsil kökü. Mənə oğlan lazımdır, Zülfiyə xanım söz olmasın. Bir-birimizi anladıq, dərk elədik, xoşbəxt olduq. Yaxşı, mənə də lazım deyil. Fərmanı xanım, risk yaxşı şeydir. Gəldi oğlan, gördün ki, yaxşı oğlandı. Biraz, məsələn, xasiyyətli, xarakter yaxşıdır, get! Baş deyil. Fərmanı xanım. Çox arama. Vaxt itiri araşdıranda da. Hə, vaxt itir, sonra araya paxıllar girilər, Fərmanı, mən sənə deyim. Başlayacaq ara vurmağa. Aynən belə oldu, peşman oldu, bu birisi oldu, de. Görsən, nəzirində araşdırıb nə bilir şey. Yaxşı eləm sən nəzirində. Fərvanə xanım, risk yaxşı şeydir. Risk eləyim bir dəfə. Türkiyə girib, atası araşdırıb. Şeydir, uşaq var. Oğlumuz var, 18 aylıq bir oğlumuz var. Allah saxlasın. Yamaç Efe oğlumuzun adı. Yamaç Efe. Yamaç Efe uşağın adıdır. Bəli, bəli, Yamaç Efe. İki ad olur Türkiyədə. Yamaç adını atası qoyub. Yamaç bilirəm, dağın yamacı.